vətçovan deyir o qoyunlarını otarırdı. Deyir Allahla danışdı. Bu Ramazana bəki danışmışdı mə çoxdan. Deyir qoyunlarını otaranda deyir Allahla danışır. İndi hərə öz diliylə danışırdı. Allah da o cürünə qəbul eləyir. Nə ziyaalı bir ziyaalı diliylə. Hərə bir cür, düzdür? Deyir, Deyirdi ki, Eləvə Rəbb bu, bu sürü ki mənə tapşırılıb, həvalə olunub, orada bir dənə quzu var. Onun ayağı sınıb, yeriyə bilmir. Güclə yeyir, astas da yeriyir. Amma mən onu sürüdən ayırmamışam gətirib onu salmış o sürünə içinə. Mən sənin məxluqunla beləyəm. Sən mənim xalıqımsan. Sənin gözəl bəndələrin var. Mən də onun içində bir dənə adi bir bəndənəm. Bir atdım gedirəm, beş atdım yıxılıram. İndi ya məni atacaqsan onlardan kənarlaşdıracaqsan, ya da məni müəllimdən tutacaqsan. Mən məxluqan belə eləmirəm. Sən xalıqda belə eləmərsən, yəni. Hərə bir cür danışırdı da Allahla.